Sizleri hoş gördük. Çok hürmetli, çok değerli xalqimiz, aziz mehriban dostlarımız. Bu günleri sözün hikmeti hakkında danışacağım. Bir neçə söz haqda yazdığım şiirleri sizlere armağan eləyəcəm. Böyük Nizami Gəncəvi yazır ki, söz bir kainatdır, dür kimi incə incə. Dünyada, əzizlərim, söz olmasa, nəyə gərək düşüncə? Həqiqət budur. Söz nə qədər amma gözəl olursa olsun, nadanlar onu məhv edir. Nadanlar onu elə günə salır sözü ki, sözün qədir qiyməti qalmır. Böyük Mövlana buyurur ki, əzizim, dilini tərbiyə etməkdən öncə ürəyini, ruhunu tərbiyə et. Çünki söz ürəkdən, ruhdan gəlir, dildən çıxır. Mən də belə bir fikrə gəlmişəm ki, heyvanlar heyvan kimi, Allah Teala onları heyvan kimi yaradıb, heyvan kimi dünyaya gəlirlər, heyvan kimi yaşayırlar, heyvan kimi də dünyadan köçürlər. Amma insanlar dünyaya məsum, körpə kimi gəlirlər. Böyürlər, boya başa çatırlar. Bəziləri insan kimi yetişir, insan kimi dünyadan köçür. Bəziləri, amma nə fayda? Heyvan kimi dünyadan köçürlər. Bu kimlər üçün əlbəttə çox insan məyus olur ki, Allah Teala insanı əşrəf-i ənbiya yaradıb, dünyanın ən əşrəfi. Mən obri şeirlərimdə də demişəm, mələklər bəzən insana həsəd aparırlar. İnsanın gözəl əməllərindən onlar hönkür-hönkür ağlayırlar. Deyirəm ki, ey insan, varlı, şövkətli, şanlı, kəhkəşanlı insan olmağa çalışma. Dəyərli, qiymətli insan olmağa çalış. Dəyərli, qiymətli insan olmağa çalış. Bir şeirimdə deyirəm ki, atalar belə deyiblər, halal üzülməz inçələr, üzün nuru üzdən gələr, ruhdan gələr, elmi, mərifətin olsa insan daim yüksələr. Bəli, insanın imanı, təqvası, mərifəti, vicdanı əsas odur. İnsanda vicdan əsasdır. Vicdanı olsa insan daim yüksələr elin gözündə, xəlqin gözündə. Bir neçə il bundan öncə yazdığım söz haqda bir şeiri səsləndirəcəm inşallah. Ondan əvvəl böyük şairimiz, böyük dahi şairimiz Ulu Şəhriyarımız yazır ki, şairəm, dinlə gör, nə deyir ilham, mən söz xırdarı, söz sərrafiyam. Neyləyim əlimdən ayrı iş gəlmir, məni şair yaradıb, sadəcə şair Allah. Dünyada hər kəsin öz sənəti var, şairin əlində də əzizlərim, sizə qurban söz sənəti var. Şeir mədəniyyətdir, inci sənətdir, incə sənətdir, incə ruh, incə zöv, inci sənətdir.
Bəli, Allahın hər insana bəxş elədiyi bir istedaddır. Allah sevdiyi bəndəsinə şeir sənətin bəxş eləyir. Şeir də musiqi də qəlbin səsidir, Tanrının ən böyük möcüzəsidir. Hansı xalqın güclüdürsə şeiri, sənəti, o xalqın əbədidir mədəniyyəti. Hansı xalqın şeiri, sənəti güclüdürsə, onun mədəniyyəti də güclüdür. Söz haqqında yazdığım bu şeiri istəyirəm, səsləndirəm, çünki bu gözəl bir aya düşüb, Allahın ən müqəddəs ayı Ramazan ayına. Bu ayda da Allah Taala gözəl Allahımız Həzrəti Peyğəmbərimizə Qur'anı öz səsi ilə kəlmə-kəlmə göndərib. Bu köksümdə bir xəzinə bəsləmişəm. Cəvahirdən, ləl-üzərdən qiymətli söz, bağban bağı süsləyən tək süsləmişəm. Hər dəyərdən, hər sərbətdən qiymətli söz. Əgər Tanrı məhəbbəti varsa qəlbdə, ucalarsan hikmətinlə bu aləmdə, Hər kəlməni söyləyəndə öz yerində qiymətini uca edər hikmətli söz. Ulu Tanrı sədasında söz göndərdi, gözəl Allahımız Peyğəmbərə kəlmə-kəlmə Quranımızı göndərdi. Ulu Tanrım sədasında söz göndərdi, uca sözün hikməti ilə Quran gəldi. Kəlmə-kəlmə Peyğəmbərim nəqş eylədi dünyanın, Bu dünyamızın sər, səhmanı, qiymətli söz. Bu dünyanın səh, səhmanı, qiymətli söz. Mən qudrətin qudrəti də ilahi söz. Topladığı sərbəti də ilahi söz. Ürəyində mürvəti də ilahi söz. Şairləri, söz yazarların, söz istedadların yaşadacaq ülfətli söz. Sözün hikməti çox böyükdir. Allah hər istedadı hər bir insana bəxş eləmir. Allah verir istedadı insana. Qurban olun söz hikmətin qanana, Çox şairlər gəlib mülkü cahana, Amma əzizim, insan kimi qoy çəkilsin soyadın, Əziz Allah, məni şair yaratdın. Şair qəlbi kövrək olur, dəyməyin, Şair qəlbi kövrək olur, dəyməyin, Sözlərinə diqqət edib dinləyin, Ünvanına əzizlərim hər cayı söz deməyin. İnsan kimi qoy çəkilsin soyadın, Əziz Allah, mən şair yaratdım. Sadəlikdir insanlığın ziynəti, Arif adam sözə verər qiyməti, Şairlərin xalqdan gələr hörməti, İnsan kimi qoy çəkilsin soyadın, Əziz Allah, məni şair yaratdın. Söz kainat, söz kainat, söz ilahi möcüzə, şair gərək söz dəryasında üzə, müdrüklü də, müdrüklər də yadigar qoyub bizə, o dahi müdrüklər, Nizami Gəncəvi, Ömər Xəyyam, Füzuli babamız, sadalamaqla qutarmaz, müdrüklər də yadigar qoyub bizə, şair kimi qoy çəkilsin,
İnsan kimi qoy çəkilsin soyadın. Aziz Allah, məni şair yarattın. Səlyanlı qudrətəm, xəlqin quluyam. Muğan torpağının sadə yoğluyam. Azəri Türk millətinə qəlbən bağlıyam. İnsan kimi qoy çəkilsin soyadın. Aziz Allah, məni şair yarattın. Allahımdan çox razıyam. Gözəl Allahım, əziz Allahım, bu müqəddəs gündə, bu əziz gündə Xudabəndi aləmdən arzu edirəm. Allah Teala bu bəlanı tezliyicə bu millətimizin, xəlqimizin üstündən götürsün. Firavan günlərə, şad günlərə, xoşbəxt günlərə qovuşsun xalqımız.